Biliyorsunuz ki 8 Kasım'dan bu yana çok büyük bir coşku var Azerbaycan'da. Şuşa'nın düşman işgalinden kurtuluşundan beri bu coşku Amerika'da da devam ediyor. Azerbaycanlılar tarafından sevinçle karşılanmıştı bu coşku Amerika'da. Bugünse burada yani Virginia'da Karabağ'daki şehit olan askerlerin ailelerine destek vermek için kermes organizasyonu düzenlediler. Amerika'nın birçok farklı eyaletinden çok sayıda Azerbaycan ve Türkiye'li Virginia'ya geldi. Bugün biz burada Mekke olarak Azerbaycan'a yardım maksadıyla Food Fair təşkil eləmişik. Bu artık ikincisidir biz bunu təşkil edirik. Məqsəd burada yığılan hər bir dollar Azərbaycandakı şəhid ailələrinə və müharibədə yaralanmış əskərlərin ailələrinə çatdırılacaq. Görürsünüz, bütün azərbaycanlılar iştirak edir, başqa millətin nümayəndələri də iştirak edirlər. Yəni bizim burada vətənimiz üçün əlimizdən gələn budur düşünürük və bunu da eləməyə çalışırıq. Mən buradan bir daha şəhid ailələrinə Allahdan rəhmət diləyirəm, şəhidlərimizə, yaralı əskərlərimizə də tez zamanda sağalmalarını, öz sağlıqlarına qovuşmalarını diləyirəm. Çox sağ olun. Yəni hamımız Azərbaycan icması olaraq aktiv şəkildə bu tədbirə qatılmışıq və əlimizdən gələni əsirgəmirik ki, zərrə qədər də olsa şəhidlərimizin tökdükləri qanın qarşısında, verdikləri qurbanların qarşısında kiçik də olsa biz bir fəaliyyətlə məşğul oluruq və ölkəmizə dəstək olmağa çalışırıq. Mən özüm qaçqınam. 27 ildir öz torpağımızı, öz kəndimizi görməmişəm. Mən 13 yaşımdan Cəbrayıl rayonunun Əmirvarlı kəndindən qaçqın olaraq həm Bakıda, həm burada Amerikada yaşamışam və burnumuzun ücü göynüyür. İnşallah çox yaxında kəndimizdə bu müharibənin qurtarmasını və qələbəmizi qeyd edəyərik. Bu bizim eləyə biləcəyimiz çox kiçik bir yardımdır. Bizim dövlətimizə, millətimizə, əskərlərimizə, ordumuza dəstək olaraq. Bizim daha çox şeylər eləməmiz lazımdır. Belə şeylərdən başlayırıq Allahın izni ilə. Çox daha böyük planlarımız var, proqramlarımız var. Bizim şəhidlərimiz öz canlarını verdilər bu Qarabağda qələbə qazanmaq üçün. Qazilərimiz öz sağlamlıqlarını verdilər. Bizim də eləyəcəyimiz öz vaxtımızı, enerjimizi, müəyyən qədər maddi gücümüzü sərf eləyib belə şeylər təşkil eləməkdir. Onsuz da bu bütün təşkil olunan bu tədbir insanların özünün ürəyindən gələn heç bir təmənnasız bu ətrafda yaşayan icman. Hətta New Jersey-dən, New York-dan gələn ailələr var, bu işə dəstək olan ailələr var. Hamısına çox təşəkkür edirik. Bəlkə başqa yerdən gələnlər var, mən bilmirəm, adlarını çəkə bilmədim. Hamısına təşəkkür edirik, hamı yemək gətirir, hamı gəlir, iştirak edir, pul xərcləyir. Ümid edirik ki, bu kiçik bir nəbzə də olsa insanlara dəstək olmuş olarıq, öz vətənimizə bu şəkildə dəstək olmuş olarıq. Bizim bir məqsədimiz uzaqda olsaq da, yəni bizim öz şəhid ailələrimizə yardım eləmək məqsədimizdir. Yəni uzaqda da olsaq da bacardığımız qədər biz ürəyimiz Azərbaycanlandır, bizim canlarını qurban vermiş əskərlərimizləndir, şəhidlərimizləndir və bacardığımız qədər onlara kömək eləmək yardım məqsədi ilə burada yığışmışıq. Burada toplanan paralar Qarabağda şehit olan askerlerin ailelerine yardım amacıyla gönderilecek. Real TV, Özlem Şen Yaşar, Virginia.